Salam, hörmətli izləyicilərimiz, xoş gördüm sizləri. Bugün Masazır qəsəbəsində Masazırın prestij elit yaşayış komplekslərindən biri olan Yeni Masazır yaşayış kompleksində qəşəng bir 2 otaqlı 57 kvadrat yaşayış sahəsindən ibarət olan mənzil təqdim edirəm. Bilirsiniz ki, Yeni Masazır kompleksi Masazırın elit yaşayış komplekslərindən biridir. Mənzil də Yeni Masazır yaşayış kompleksində 11 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. 57 kvadrat yaşayış sahəsi var, 2 otağa düzəlib, bəzi segmentlərlə təmin olunubdur. Pərdələr, lüstralar, spot lampa, hamam tualet aksesuarı və mətbəx mebeli, bəzi aksesuarlarla da təmin olunub. Gördüyünüz bu hissə evimizin salon hissəsidir. Böyük formada və gözəl təmir olunmuş, lüks formada təmir olunmuş mənzil. Qiymət 102 min manatdan təklif olunur. Real müştərilərə endirim olunacaq. Mənzilin kupçası var, ipoteka şərtlərinə tam uyğun vəziyyətdədir. Evimiz, bax görürsünüz, radiatorlar kombi sistemi ilə, kombi aparatı ilə təmin olunubdur. Yeni kombidir. Mənzildə qaz var, binada ümumiyyətlə qaz var. Bütün sakinlər qaz təminatından istifadə edə bilər. Gördüyünüz bu hissə görürsünüz, gözəl yaşayış kompleksi, binanın həyəti ümumiyyətlə görürsünüz, uşaq meydançası, futbol meydançası mini, 6 2 mərtəbə qarajla təmin olunubdur. 24 saat müşahidə və mühafizə olunur. Hər bir şərait yaşam sakinləri üçün təşkil və təmin olunubdur. Çox gözəl kompleksdir. Binada 2 ədəd lift var. Liftlərimiz Şanxay firmasına aid Mitsubishi markalı bahalı liftlərdir. Çox gözəl mənzil. Bu evimizin salon hissəsi. Salondan mətbəxə keçidimiz var və mətbəx mebeli ilə də təchiz olunub. Döşəmə, yerdən isitmə, giriş və sanitar qovşaq hissələrimiz döşəmədən isitməlidir. Bax, bu gördüyünüz sahə evimizin mətbəx hissəsi, mənzilimizin. 57 kvadrat, 2 otağa düzəlmə mənzil və qiymət 102 min manatdan təklif olunur. Real müştərilərə qiymətdə endirim olunacaq. Bu isə boş sahə görürsünüz, burada qəşəng, bax, bura giriş hissə də döşəmədən isitməli, qapımız seyf qapı, hətta framuqa da qoyulub evimizə. Giriş hissəmiz çox geniş. Burada paltar şkafı üçün də yer ayrılıb. Böyük formada. Bu isə yataq hissəmiz, yataq otağımız. Qəşəng formada bax görürsünüz. Bahalı pərdələr, çilçıraq, spot lampa, dekorativ lampa, dekorativ tablolarla təmin olunub. TV stand, televizor üçün TV elektrik mənbəyi də qoyulubdur. Antena xətti də çəkilibdir. Yataq hissəmiz. Qiymət 102 min manat. Bu da sanitar qovşaq hissəmiz. Tam gözəl şəkildə təmin olunubdur. Aksesuarlarla moydadır və unitaz duş sistemi, hər bir şərait qurulub. Hətta duş kabini üçün də yer ayrılıb, quruducu da qoyulub və döşəməsi isə yerdən isitməli. Gözəl forma. Yenə xatırladım, Masazır qəsəbəsi Yeni Masazır yaşayış kompleksi, birbaşa Duz Gölünə açılan mənzərə, Duz Gölünün havası, müalicə havası düz binanın qabağındadır. Duz Göl havası da bura yaxındır. Mərkəzi yolun üstü, yaşayış obyektləri, futbol meydançaları, 2 ədəd, 3 ədəd məktəbi, 3, 4 və 7 saylı məktəblər binanın yanındadır, kompleksə yaxın ərazidədir. Qiymət 102 min manat, 57 kvadrat, 2 otağa düzəlmə. Gördüyünüz bax bu gözəllik sizi gözləyir. Kim bu evlə maraqlanmaq istəyirsə, buyursun videoda qeyd olunan nömrə ilə əlaqə saxlasın. Xatırladım ki, mənzilimizin tam kupçası var. İpoteka və bank şərtlərinə hazır şəkildədir. Kim alsa birbaşa evə də qeydiyyat ola bilər. Buyurun, hörmətli izləyicilərimiz, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.